Bir dənə arzum var, o da həssəliyə gedim, qardaşımın qanını almaq istəyirəm. Soruşurdular ki, kimin oğlusan? Dedi, mən Azərbaycanın oğlu. Dedi, yaşadacam ki, səni ki, hamı səni möhtəc oldu, hamı bizim qapıya gələcək. Məndən danışa-danışa onlara qoşulurdu, can gedir yalmağa. Salamlar, can gedir yalmağa, can gedir yalmağa. Mən Şəhid Quliyev Temurun atası Rüstəm. Temur 2001-ci ilin oktyabr ayının 29-u Bakı şəhərində anadan olmuşdur. Temurun uşaqlıqdan dəyişkən, evi anaya bağlılığı, vətənə bağlılığı hiss olunurdu. Bir il gec əskəriyə getdi, 2019-da yaşı düşürdü, 2020-nin iyul ayında Temur əskəriyə çağırdılar. Yadda qalan məndə bir dənə xatirəsi var, o xatirə ölənə qədər yadımdan çıxmayacaq. Həməşə deyirdi ki, soruşurdular ki, yanımda dəfələrcə kimin oğlusan? Dedi, mən Azərbaycanın oğluyum. Sentyabrın 20-si yanına gedəndə qayıt kata, bugün bizi idmana çıxartmışlar, üçüncü yerə çıxdım. Ancaq can atırdı qabağa. Oktyabrın 21-i günü telefonla mənlə danışanda maşın üstündə Zəncilandan Füzuliyə qayıdırdılar. Hərbini dərk eləmiş bir əsgər kimi mənə deyirdi ki, ata, bəs Zəncilandıydıq, dayısının adı Füzulidir. Məndən ücü parolla danışmağa başladı ki, Füzuli dayımın evi yanır, gedirəm Füzuli dayımcilə köməyə. Maşın üstündə də uşaqların hamısının səsi gəlirdi, Temur da arada bir ola, mənlə danışa-danışa onlara qoşulurdu. Can gedir yalmağa. Ən son danışığa mənim Temurla oktyabrın 21 oldu. İç mənə ana sevincini yaşadan, ana edən Temurul. Böyüklə böyüdü, uşaqla uşağıydı, şən, mehriban, özü 9 yaşından namaz qılan uşaq olub. Məktəbdə tədbirlər olanda, özü 8-ci, 9-cu sinif Xocalı 20 yanvar faciələrində şəhidlərə aid deyəndə şiir deyib, diplomları var. 15-i günü zək gəldi ki, və sabahları səhər-səhər vayankamatda olun. Yatmışdı, durdu yuxudan ki, mama, yemək ver mənə, yiyin, büyünləri evimizdə son yeməyimdir. Dedi, yaşadacam ki, səni ki, hamı səni möhtəc oldu, hamı bizim qapıya gələcək. Yanına da gidəndə, ilmiz baxdım ki, Teymur əskər gidəndə balaca bir uşaq idi mənim üçün. Dedi, ay mama, mən çiçəməyə dayıcı əskərdəyəm. O, bilsəydim mən Teymuru son dəfə görəcəm orada, son dəfə bağırma basacam, bıraxmadım. Qədər qucaqladı mən, qədər qucaqladı. Dedim, amma sən gidəndən sonra orada bir ağac var. Dedi, o ağacın altında oturub, anam anı sağlayan. Teymur mənim üçün dünya mıydı? 5 evlad, hər evladın öz yeri var. Amma Teymur bizim evin sevincini özü ilə apardı. Gülüşün, nəşəsini Teymur özü ilə apardı bizdən. Mən Teymurlu Hüseyin. Mən Şəhid Quliyev Teymurun qardaşıyam. Biz onun yanına getdik, ancaq ora qaçırdı, bura qaçırdı. Mən oxuduğum sinifədə qardaşımın şəşəni vurublar. Bir dənə arzum var, o da həssəliyə gedim, qardaşımın qanını almaq istəyirəm. Çox sağ olun, gəldiniz, qardaşımı yada salırsınız. Danışanda da söz vermişdi ki, 29-u ad günüydü, 29-u birinci mənə zəng eləyəcəkdi. 24-ü şəhid olub, bizim xəbərimiz yox, 29-u biz Temurun ad gününü qeyd eləmək üçün evdə yığıncaq eləyirdik. Axşam oldu saat 9, 10, 11 Temurdan xəbər gəlmədi. Hərbi hissədə nə qədər nömrədən zəng eləmişsə, hamısına zəng vurdum. Oktyabrın 30-u günü səhər çağlarında hərbi hissə komandiri zəng elədi ki, bəs Füzuli rayon diaqnostika mərkəzinə yaxınlaşmanızı xahiş edirəm. Haradasa demək olar hiss eləmişdim, amma yenə də səbəbini öyrənmək istədim, dəqiqləşdirmək istədim ki, mən hansı səbəbə uyğun ora gəlim. Hərbi hissə komandiri deyə bilmədi. Dedi ki, sizdən bir dənə xahişim olur, Füzuli rayon diaqnostika mərkəzinə yaxınlaşasınız. 30-u getdim, amma 30-u Temuru tapa bilmədim. 31-i gün axşam üstü olardı, yüzşər qarışmışdı. Gecə tapdım Temuru. Allah cəmi şəhidlərimizin məqamını cələsin. Allah hər birinə rəhmət eləsin. Bu balaca qardaşı 2011-ci ildə dünyaya gəlib. Həmin vaxtı da Yüz Asifin serialları gedirdi. Biz hər axşam ailəlikdən yığılışıb o seriala baxırdıq. Uşağın
olmağına az qalmışdı, qətl sınan vaxta düşdü. Biz də hamı kimi səhər tezdən durduq, məscidə getdik. Məscidin qapısının ağzında yaşlı bir qadın oturmuşdu. Üzr istəyirəm, o qadın yoldaşımdan soruşdu ki, oğlandı, qızdı. Evdəki də qayıtdı ki, bəs oğlandı. Biz həmin vaxtı Yusif serialına baxdığına görə uşağın adını Yusif qoymaq istəyirdik. Qadın soruşanda ki, bəs adını nə qoymuşsunuz? Həmin vaxtı da hamı qətl sındığına görə ya Hüseyin deyin, həmin moment Temur özündən aslı olmayaraq o sözü qayıtdı ki, Hüseyin. Biz də ikimiz də bir-birimizin üzünü baxaraq uşağın da adını Hüseyin qoyduq. Amma biz onu hardan dəyərkiləyək ki, Temur həmin vaxtdan Allah Teala Temuru şəhidlik zirvəsini uzaltmağa hazırlaşırmış, hazırlayırmış. Onların hamısı indi oturub, vaxt, zaman keçdikcə günüzlər heç nə insanın yadına düşmür. Bu gecələr ki, adam tənha keçir, uzanmaq istəyirsən ki, yatmağa həmin vaxtları gözün qabağına gəlir ki, filan vaxtı bu sözü demişdi. O sözün axırı hara gev çatacağını biz ancaq indi-indi dərk edirik. Temurun əsgər yoldaşlarının bir 15 dənəsindən 20 uşaqla səmimi söhbət eləmişəm. Mən bir dəfə uşaqların üçü bir yerdə olanda onlara bir dənə sual verdim. Mən Temurun nə vəziyyətdə şəhid olduğunu özüm görmüşəm. Çünki keyif özüm götürüb gətirmişəm Temuru. Amma uşaqlardan həmişə soruşduğum bir kəlmə bu olduğu üçün sizdən bir dənə xahişim var. Temur necə şəhid olub? Yəni, qorxurdumu, qaçırdımı, mənim məqsədim buydu. Gəncəli Namik var idi, əsgər yoldaş. O bizə gələndə dedi ki, həmin, mən başa düşdüm, siz nə niyyətlə soruşursunuz? Sırf Temur qəhrəmancasına şəhid olub, qəhrəmancasına da döyüşüb. Temurun fikri, zikri geri qayıtmaq deyildi. Uşaqların çoxunu irəli çəkən Temur idi. O orada bir episodda danışdı ki, Temura irəli komandası veriləndə həməşə əlini yumruqla yerə vurub, stresini çıxardı, uşaqları aparıb, düz deyildi. Temurun o xasiyyəti var idi. Hansısa bir işdə özünü stresə salanda o əlini divara mı vurardı, torpağa mı vurardı, yumruq vurardı ki, özündən o stresi çıxarsın. O uşağın o sözünü deməyi mən tam əmin oldum ki, bəli, bu Temurun yanında dəqiqliyinlə olub ki, bu sözü deyil. Ən çox atası ustaydı deyil onun. Həyətdə kubiklərlə götürərdi, ip dikərdi, deyirdi ki, sənətdir da, oğul atı yoxşayar. Amma hərbiyə o qədər çox meyli var idi hərbiyə, deyirdi, mən gib hərbiçi olacaq. Deyirdim, hərbiçi nədir, hərbi sənətdir, evə gəlmirsən, getmirsən. Deyirdi, yox, mən hərbiçi olacaq, hərbidə qalacaq, gəlməyəcəm, ildə bir səfər gələr. İstədiyi qız var idi, qıza sep almışdı, üzüyü almışdı, sevgililər günü getdi, atası ilə işlədi. Hər sirimiz, sözümüz bir idi, deyirdim, amma gedirəm gəlin üçün üzüyü alam, bax gəlinə bunu almışam. O qədər arzuları var idi. Mən ağlayan kimi hər bir zaman bu barmağı ilə gözümü beləsələrdi. Deyərdi ki, mən öləndə sən ağlayarsan, hələ ki, mən ölməmişəm sən. O qədər xoş onun xatirələri var, o qədər, nə bilim, qardaşının ad günü olardı, uşaq kimi bəziyərdi. 4 dənə medalı var. Bir dənə ordeni var. Qabaq Temur mənim oğlum idi. Amma indi mən Temurun atasıyam. Həm şəhid atası olmaq çətindir. Həm də şəhid atasının adını layiqincə saxlamaq çətindir. Şəhid anası qürurudur, müqəddəsatdır. Amma o şəhid anasının adını da qorumaq var. O şəhid anasının biz adi bir ana deyilik. Qabaq gedəndə deyirdilər ki, filan kəs gəlir, qonşu fərdə gəlir, qonşuya salam verir, ay qonşu. İndi deyirlər, Temurun anası gəlir, şəhid anası gəlir. Biz yenə deyirəm, gedəndə də, oturanda da hamının gözü bizdədir. Hamının gözü bizdədir ki, bu şəhid anasıdır, görək bu necə getdi, hardan getdi. Çünki özümüzə görə yox, o şəhidimizə görə. Çünki mən tək Temurun anası deyiləm, bütün şəhidlərin anasıyam, bütün şəhid valideynlərin də, qazilərin də qarşılarında baş əyirəm ki, o cür oğullar böyütmüşük biz iki özüm qarşıq. Yəni sözüm odur, biz onlara borcluyuq bir ömür boyu. Yerə elə aparaq ki, özümüzü o müqəddəs adı, onların yanında deyirik ki, hə, şəhid anasıyıq, biz oğlumuz bizə orada qarşıq. Yox, bizim hərəkətimiz, oturuşumuz, duruşumuz var ki, biz gedəndə doğru alnı açıq gedək.
necə indi qürurla deyirik Teymurun anasıyıq, orada gedəndə biz qürurla gedək ki, oğlumuz baş aşağı olmasın. Yəni, şəhid anası adı olmaq çox çətin addır. Düzdür, qürurlu addır, müqəddəs addır, amma o adı daşımaq çox çətindir. Allah bütün şəhidlərimizə ruhun şad eləsin, qazilərimizə şəfa versin, ordumuzu Allah qorusun, heç bir evə tabut gəlməsin, büyündən bilə heç bir evə. Allah sizlərdən də razı olsun ki, gəlirsiniz, şəhid ailərini ziyarət edirsiniz, qoymursunuz şəhidlərimizi unudulmağa, şəhidlərimizi yad edirsiniz. Sizə öz adımdan, ailəmiz adından təşəkkür edirəm ki, bugünkü gündə gəldiniz Teymurun ev muzeyinə. Teymur haqqında kədərli də olsa danışdıq, gəldiniz, ziyarət elədiniz. Yenə deyirəm, Teymurun qapısına gələnim, mən demirəm Teymurun qapısına. Teymur sizi istəyib ki, siz bu ocağa gəlibsiniz. Teymur istəməsə siz bu ocağa gələ bilməzsiniz. Gələn ayaqlarımız var olsun, həmişə var olasınız. Allah cəmi şəhidlərimizin məqamını ucaltsın. Allah cəmi atalara, analara səbir versin. Allah hər birinizdən razı olsun. Çox sağ olun ki, heç vaxt bizləri unutmursunuz. Allah sizi kimi mərd, qeyrətli qardaşları saxlasın. Mən həməşə millətimlə fəxr eləmişəm. Qeyrətli, qürurlu qardaşlarımla fəxr eləmişəm. Sağ olun, Allah razı olsun. Çox sağ olun. Salam, dəyərli xalqımız. Dəyərli şəhid ailələri, dəyərli qardaşlarımız, qazilərimiz. Bugün biz yenə də bir şəhid ailəsinin qonağıyıq. 44 günlük vətən müharibəsində qəhrəmancasına şəhid olmuş saray şəhidimiz Quliyev Teymur Rüstəm oğlunun ailəsinin qonağıyıq. Burada bizimlə bərabər şəhidimizin atası, anası Fəridə ana Rüstəm atamız burada bizimlədir. Biz yenə özümüzlə ənənəvi olaraq cənnət məkanı, şəhidimizin cənnət yuşəsinə, evinə Qur'an-ı Kerim kitabımızı özümüzlə bərabər gətirmişik. Ümid edirik ki, biz bilirik ki, şəhidlərimiz ölmür, onlar daima cənnətdədir. Tanrının hüzurunda imamlarımızla, Peyğəmbərimizlə bir kürsüdədirlər, onların himayəsindədirlər. Allah ruhların şad, məkanların cənnət eləsin, Allah səbir versin, oğul düşmən çəpəridir. Bunu hamımız bildiyi, gördüyü illərdir ki, Azərbaycan xalqı vətənini işğalda olan torpaqlarını xilas eləməkdən ötürü neçə oğullarımızı qurban verdi, qurban getdilər, amma sonunda qalib gəldi. Allah şəhidlərimizin ruhu şad, məkanların cənnət eləsin, qazilərimizə, yaralılarımıza şəfa diləyəm. Tanrı xalqımızı, ordumuzu, millətimizi qorusun. Yenə bir kitabımızı sizə təqdim edirik, ana. Mən də sizə də, Maysaniyə də, Maysana həm mənə bacıdır, həm anadır. Çünki bizim övladlarımız bizi tanıtdırıb bir-birimizə 4 ildir ki, biz bərabəriyik, dərd ortağıyıq, dərd bacılarıyıq, hər birimiz eyni dərdi çəkirik. Allah bacı bilinən bilə bizlərə dərd kəm göstərməsin, yerdə qalan balalarımızı qorusun, əskərlərimizi qorusun, ordumuzu qorusun, Allah sizləri qorusun. Azərbaycanın qeyrətli mərd oğullarını qorusun ki, hər zaman şəhidlərimizin yanında olursunuz. Maysa bacım da, Maysa anam da, şəhid anası da olsa, hər şəhidin qapısını döyür, hər şəhidin qapısını ziyarət edir. Çox sağ olun, bacım. Allah razı olsun. Borcumuzdur. Buradan da biz 114 TV kanalına, Qafqaz Müsəlmanlar İdarəsinin rəhbərliyinə, bütün komandasına, hər bir günə öz təşəkkürlərimizi bildirdik, şəhidlərimizi yaşadırlar, unutmağa qoymurlar. Çox sağ olun, minnətdarıq. Çox sağ olun. Əziyyət olun hər kəsdən, minnətdarıq.